Армянский народ не сдается. Армения еще может воевать, и не надо с нами говорить угрожающим тоном. Яким ки социал медиада мюхарба вахты ирменлерин пайлаштыгы бу жюр видеолары чох излейбсиз. Эввел одлу аловлы чыхышларла Азербайджана хэдэ горху гэлэн. Енилмэз миллет олдухларыны бэян эдэн ирменлэри мэглубиэттэн сонра депрессив халда ағлыян гёрдюк. Элэ излэдэйниз бу ирмэни кими. Мошмекита ишханучун чилэлэ таймайрэнэлгалу ишханучан вон ястагу ариан амар патрастэнэлэлэ лорис кармэлэна. Бакыны да ишхал этмэклэ хэдэлиэн ирмэни режиссор Аршак Закарян да ягин ки адынсадыр. Если захотим, мы будем в Баку. Лучше вы оставайтесь там, где вы сейчас стоите. А то будет плохо. Физули Ағдам bizimdir, növbədə isə Bakıdır desə də, qısa müddət sonra Kəlbəcəri ağlayaraq tərk etdi. Uzun illər yenilməz erməni ordusu mifinə inanmağın nəticəsidir ki, bu toplum Azərbaycanın şanlı zəfəri ilə heç cür barışa bilmir, daha öncə təhdid mesajları yağdıran ermənilər məğlubiyyətdən sonra depressiya ilə üzləşirlər. Beləcə, məhz öz yalanlarının, psixikalarını ciddi zədəliyən erməni miflərinin qurbanına çevrilirlər. Psixiatr Həlimə Qəmərlinskaya Vətən TV-yə açıqlamasında bildirdi ki, ermənilərin hazırda yaşadığı psixoloji halın adı frustrasiyadır, yəni gözləntilərin özünü doğrultmaması. Əqidələr, dəyərlər möhkəmləşmişdi, az qalmış sement vəziyyətində idi və onlara göstərdilər ki, həqiqət elə deyil və sizin fikirləriniz illərlə, əsrlərlə yanlış idi. Təbii ki, bu onların böyük bir frustrasiyaya gətirib çıxara bilər, sanki böyük bir çəkiclə onların düşüncələrinə bir zərbə vurulub və nəticə ehtimalı ilə təbii onlar bu dəqiqə depressiyalar yaşaya bilərlər. Əgər bunlar belə davam etsə, təbii ki, o millət, o xalq çox yazıq, bədbaxt xalqdır. Ona görə ki, kütləvi şəkildə bunların böyük psixoloji, mən hətta deyərdim, psixi problemləri var. Müsahibimiz onu da qeyd etdi ki, ermənilərin yalana meyilliyi tək psixoloji deyil, həm də genetikaları ilə bağlıdır. Deməli, DMT, hansı ki insanın davranışı, meyilliyi, funksiyaları, maraqlarını özündə birləşdirir. Bu, hələ 1953-cü ildə James Watson'ın tərəfindən deməli, tədqiqatlar aparılmışdı və orada aşkar olmuşdu ki, 1% onun 1% bütün məlumatı özündə saxlayır. 99% hələ bilinmir nədir. Amma hələ o 1% bizə hansı məlumat verir ki, eyni etnosa, yəni xalqa məxsus olan insanlarda tipik eyni davranışlar, agresiya meyillik, yalana meyillik əşkar oluna bilər. Ona görə də böyük ehtimalla biz deyə bilərik ki, burada ki, ermənilərin problemi birbaşa onların psixoloji tam problemi deyil də, yəni bu genetikadan gələn bir məlumatdır və buna görə də məsələn yalana meyillik onların elə özündə var idi və nəsildən nəsirə keçirdi. Lakin istisna olsa da, ermənilərin arasında da həqiqətləri bilən və soydaşlarını xam xülyalardan çəkinməyə çağıran şəxslər də var. Məsələn, Ukraynalı tədqiqatçı, məşhur erməni əsili bloger Filip Ekuzyans kimi. İkinci Qarabağ müharibəsi dövründə Azərbaycanın öz torpaqlarında müharibə apardığını deyən araşdırmaçı, münaqişəyə dini məzmun verməyə çalışan ermənilərə qarşı çıxaraq, müharibənin xristianlıqla heç bir əlaqəsinin olmadığını bildirmişdi. Война со своими слабостями, война со своими греховными мыслями, война со своей низостью, подлостью, ложью. Вот в какой войне отстаивают христианские ценности. А в войне на территории чужого государства христианские ценности не отстаивают. Несколько поколений одураченных. И вывести из этого заблуждения армянский народ, может, 40 лет не хватит, может, гораздо больше понадобится. Но ничего, мы будем терпеливо работать над этим.
Армяне должны знать, что это не их исторические земли. Bir çox mütəxəssislərin, eləcə də Filip Ekozyantsın dediyi kimi, ermənilərin xilası yalanlardan əl çəkmək, həqiqətləri olduğu kimi qəbul etməkdir. Əks halda, nəsildən nəsilə ötürülən xəstə psixologiya və yanlış təbliğat erməni millətinin sonu olacaq.